Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün paylaşın. MSK Rafael Cəbrayılovla bağlı qərarını açıqladı. Qərara əsasən, Rafael Cəbrayılovun deputatlıq fəaliyyətinə son qoyuldu. MSK-nın bugün keçirilən iclasında Milli Məclisin Rafael Cəbrayılovla bağlı müraciəti səsə qoyulub. Səs vermə nəticəsində Rafael Cəbrayılovun deputat səlahiyyətlərinə xitam verilib. Rafael Cəbrayılov 300 min dollara görə 3-cü və 4-cü çağırış Milli Məclisin vəsiqələrini girov qoyub, işin böyüdüyünü və çıxılmazlığına girdiyini görən sabiq deputat mandatdan imtina edərək parlamentə müraciət ünvalamışdı. Parlament isə məsələyə baxılması üçün MSK-ya müraciət etmişdi. Müsəlman Birliyi Hərəkatının həbsdə olan sədri Talih Bağırovun həyat yoldaşı Leyla İsmailzadə haqda cinayət işinə xitam verilib. Leyla xanım həbsxanaya mobil telefon və danışıq kartı keçirməkdə ittiham olunurdu. Müsəlman Birliyi Hərəkatının həbsdə olan sədri Talih Bağırovun həyat yoldaşı Leyla İsmailzadə haqda cinayət işinə xitam verilib. Bu barədə vəkil Fəxrəddin Mehdiyev məlumat verib. Cinayət işinin açılmasına səbəb Leyla xanımın Qobustan həbsxanasına Talih Bağırovun yanına telefon keçirmək cəhdi ilə bağlı idi. Tendensiyar xidmət martın 21-də yaydığı məlumatda bildirirdi ki, Leyla İsmailzadə 3 az yaşlı övladı ilə birlikdə həyat yoldaşının yanına gələndə mobil telefon və danışıq kartı gətirib. Leyla İsmailzadə isə qaynatasına məxsus sözü gedən telefonun işlək olmadığını, uşağın ondan oyuncaq kimi istifadə etdiyini və həbsxanaya məqsədli şəkildə gətirmədiyini bildirmişdi. Ona Cinayət Məcəlləsinin 317.1.1-ci maddəsi ilə ittiham verilib. Bu maddənin sanksiyasında 1000 manatdan 2000 manata qədər cərimə və ya 2 ilədək islah işləri yaxud 2 ilə qədər azadlıqdan məhrum etmə cəzası nəzərdə tutulub. Bakı Hərbi Məhkəməsi Qusqa ləqəbli iş adamı Hüseyn Abdullayev və anasına hökm oxudu. Hökmə əsasən o 6 il müddətinə azadlıqdan məhrum olundu. Hüseyn Abdullayev hədə qorxu ilə tələb etmə, qanunsuz sahibkarlıq, cinayət yolu ilə əldə edilmiş pul vəsaitlərini və ya digər əmlakı legallaşdırma və digər əməllərlə bağlı ittiham olunurdu. Bakı Hərbi Məhkəməsində Qusqa ləqəbli iş adamı Hüseyn Abdullayevın məhkəməsi keçirilib. Sabiq deputatla yanaşı onun anası Zeynab Abdullayeva, Həbib İbrahimov, Xalid Əliyev, Namik Babayev, İntiqam Süleymanov, Pərviz Kazımov, Zaur Quliyev və Nazim Əliyevin cinayət işi üzrə məhkəmə prosesi baş tutub. Hökmə əsasən Hüseyn Abdullayev 6 il müddətinə azadlıqda məhrum edilib. Digər təqsirləndirilən Namik Babayev 4 il, Nazim Əliyev isə 3 il müddətinə azadlıqdan məhrum edilib. Zeynəb Abdullayev isə 4000 manat cərimə edilib. İntiqam Süleymanova şərti azadlıqdan məhrum etmə cəzası verilib və məhkəmə zalından azadlığa buraxılıb. Dünən gecə İran-Azərbaycan sərhədində insident yaşanıb. 3 nəfər sərhədi qanunsuz keçməyə cəhd edib. Onların sərhədi qanunsuz keçməsinə səbəb isə özləri ilə götürdükləri 15 kiloqram müxtəlif növlü narkotik vasitələr olub. Sərhədçilər tərəfindən sərhəd pozanlar öldürülüb. Oktyabrın 1-dən 2-sinə keçən gecə İran-Azərbaycan sərhədində atışma olub. Bu barədə Dövlət Sərhəd Xidməti məlumat yayıb. Məlumatda deyilir ki, saat 00:13 radələrində Horadiz sərhəd dəstəsinin Beylaqan rayonunun Əmirziyyətli kəndi yaxınlığındakı zastavasının xidmət ərazisində 3 nəfər naməlum şəxsin dövlət sərhədini pozmaları müşahidə olunub. Dayan əmri verilərək sərhəd pozucuları təqib edilib və havaya xəbərdarlıq atəşi açılıb. Qurumun bildirdiyinə görə, sərhəd pozucuları əmrə tabi olmayıb və sərhəd naryadına odlu silahdan atəş açılıb. Sərhəd pozucularından biri İran istiqamətində qaçmağa, digər ikisi isə hadisə yerindən digər istiqamətlərdə qaçmağa cəhd göstəriblər. Sərhəd naryadları tərəfindən sərhəd pozucuları təqib olunmuş və aldıqları güllə yaralarından hadisə yerində dünyasını dəyişmişlər. DSİXA vurğulur ki, əraziyə baxış zamanı qara çantada ümumi çəkisi təxminən 15 kiloqram olan müxtəlif növlü narkotik vasitələr, lüləsi kəsilmiş tüfəng, patronlar və gilizlər aşkar olunub.
Soçidə keçirilən Valdan müzakirə klubunun iclasında Rusiya Xarici İşlər Naziri Sergey Lavrov Dağlıq Qarabağ münaqişəsindən danışıb. Son zamanlar qoşunların təmas xəttində vəziyyət olduqca sakitdir, insidentlər azalıb, baş verən insidentlər də böyük deyil. Həlak olanların meyitlərinin dəyişdirilməsi baş verib. Bunu Soçidə keçirilən Valday müzakirə klubunun iclasında Rusiya Xarici İşlər Naziri Sergey Lavrov Dağlıq Qarabağ münaqişəsindən danışarkən deyib. Rusiya Xarici İşlər Nazirliyinin başçısı əsirlərin dəyişdirilməsinə hazırlıq getdiyini vurğulayıb. Lavrov Dağlıq Qarabağ münaqişəsinin nizamlanması ilə bağlı prosesin getdiyini, ATƏT-in Minsk qrupunun ABŞ, Fransa və Rusiyadan olan həmsədrləri çox sıx və dostcasına işlədiyini deyib. Lavrovun fikrincə, regionda siyasi proses tormuzlanıb. Stat. Hələlik prosesi tormuzdan ayırmaq olmur. Tərəflər olduqca ciddi bəyanatlar verir, o cümlədən Dağlıq Qarabağın Ermənistanın olması bəyanatı səslənib. Necə ki, Albaniyanın baş naziri Kosovanın Albaniyanın olduğunu bəyan edib. Əlbəttə ki, bu bəyanatlar münaqişələrin həllinə kömək etmir. Statın sonu. Son zamanların müzakirə mövzularından biri də Müşfiqabad qəsəbəsində Mikail Müşfiqin heykəlinin dağıdılmasıdır. Görüntülər sosial şəbəkələrdə yayılıb və narazılığa səbəb olub. Qaradağ rayon icra hakimiyyəti məsələyə münasibət bildirərək deyib ki, heykəlin dağıdılmasına səbəb onun yenisi ilə əvəz olunmasıdır və yaxın günlərdə büstün açılışı keçiriləcək. Bakı şəhəri Qaradağ rayonu icra hakimiyyəti Müşfiq qəsəbəsində şair Mikail Müşfiqin abidəsini aşırıb. Büstün dağıdılmasını əks etdirən video görüntülər sosial şəbəkələrdə geniş yayılıb. Qaradağ icra hakimiyyətindən verilən məlumata görə Müşfiqabad qəsəbəsində təqribən 30 il bundan əvvəl beton piedestal üzərində gipsdən qoyulmuş büst yararsız vəziyyət düşdüyünə, müasir tələblərə cavab vermədiyinə, üst cizgisinin şairin görüntüsünü ifadə etmədiyinə görə onun əvəzinə yeni abidənin hazırlanıb qoyulması qərarı alınıb. Abidənin yenisi ilə əvəz olunması barədə Qaradağ rayonu icra hakimiyyəti başçısının Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinə müraciət etdiyi və müsbət cavab aldığı deyilir. İcra hakimiyyətinə verilən məlumata görə abidə artıq hazırdır. Sentyabr ayının 30-unda ağ mərmərdən yonulmuş büst qırmızı mərmərlə üzlənmiş piedestal üzərindən qoyulub. Yaxın günlərdə isə abidənin açılış mərasimi keçiriləcək. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.